bəli diqqətimi çəkdi Türk oğlu Türkün bir yazısı. Əslində mən bunu soruşacağdım. Təşəkkürlər izləyiciyə. Məni də e, xatırlatdı mənə. Yazır ki, sərdar kişi bu epirlərdə özün qəhrəman kimi bu millətə sılıyanlar, əgər həqiqətən də öz sözlərində səmimidlərsə, niyə vətən millət üçün birləşmirlər? Bax bu yazıya uyğun bilirsən nəyi soruşacağdım? Həll biz şahid oluruq. İstər 20 yanvarla bağlı, istər Xocalı ilə bağlı, hər hansı bir bayram günü olsun, ya fəciyə günü olsun, hər anın başında bu müxalifət düşəlgəsindən danışıram. Öz tərəfdarları 5-10 nəfər gedi ziyarət edir və bir müddətdən sonra o bizim partiyə gəlir. Bir müddətdən sonra o bizim müxalifət lideri gəlir. Bu neçə illərdir belə davam edir, Sərdar bəy. Bax bunu soruşacağdım. Bunlar niyə belə eləyirlər? Çünki bunlar bir hissə sözləri deyil. Yəni o, o efirlərdən özünü qəhrəmanlaşdır. Qəhrəman olub nə variblar ki, bu qədər qəhrəman ona əlçəb bu gün dolmaz. O ayrı şeydir və çox qə, o da bir bir adamın şeyidir. Baxın, biz Ermənistanla savaşmışıq da, düzdür? Gəldim araşdırım, baxın, Ermənistanda nə qədər milli qəhrəman var. Bizdə nə qədər var? Milli qəhrəman sayı sahi, hesab yoxdur. Bu qədər qəhrəman ona çəp qədər marboduzmaz axı. O dairə bir şeydir. Amma bax Birincisi onların deyə qəhrəman məcmuru nədir blarşı. İkincisi də bunun bir hissəsi özü deyil. Yəni bu özü deyil nə deməkdir? Bu öz üstəyinə görə deyil. Buna deyirlər belə davranan. Məmmədəmin qəbrinə tək gedib. Elçbəyənin qəbrinə tək gedib. İstiqlal Günüdə nə bilmədə də o şəhidlər xiyabanına gedəndə tək özü deyib başın dəstəsindən. Dürr. Rəsulzadənin ziyadətinə tək gedib, bəli. Bir az hamısı elə. Bax Bunlara tapşırıq belədir. Bir cəhsini istiyər yanaşı getsin. İstiyər. Çipili yerdə getsin. Axı o birisi də ondan gəlmir axı. O birisinin də tapşırığının bir hissəsi istəyir. Onlar gəlmirdi. Bir hissəsini onu e, əsnahıms istəyir yanaşı olsun. Amma bir hissəsinə patronu qoymur. Bir hissəsində patronları qoymur deyə istəsəm belə onun yanına gedə bilmirsən. Gələndə deyirəm dur mənlə getmirəm. Bax belə. Vəziyyət budur. Əlbəttə də nə var bu qəhrəman da da bu qəhrəman olduğuna varplar. Nə var buplar? Hamsi indi gündəlik efirlərdə danışır, hamı danışır, bir şeylər danışır. Doğru danışan da var, ordu danışmayan da var. Ən yəni, sətir altı, sətir üstü danışanlar da var, hamısı da var. Amma bu qəhrəmanlıq dediyin nədir? Bu qəhrəman yoxsa Seydal və sonra da deyirlər ki, gunahı xalqda görürlər ki, xalq dəstək vermir, xalq birlə. Xalq buları. Buları, buları ə, yox, da, görür axı bunları. Bax bu bunların hansını görür? əsəlo tədar xal xal nə ne, xal nə dəstəy versin ki sən özümüz bax burada danışırıq o türk oğlu dəs onu demişdi mən də falan bu ölkədə indi sayı 60-a gətirib o qeydiyyatı da artırdılar elədilər mən demişəm də bu ölkədə 6-7 lotu var lotu rəsmi lotudur bu라 bunlar bir-birinə salam vermirlər deyə salam vermirlər deyə bax o onun taraftarları var ha 3 nəfər 5 nəfər 100 nəfər 1000 nəfər, nəfər var ha bular aşağıda hamısı bir-birinə yağ kəsilib düşmən kəsilib. Bu şəkildə bax Sədarov. Bilmirəm, yəni yüngül ki izləmisən də hər il, hər dəfədə bax müxalifət olan adamlardır da. Bax bu bunun vallah ad qoymaq da olmaz. Bular nə qədər bir-birinə aşağı söz deyəcəklər. Mən də qınıyıram, çoxalarda qınıyır. İlham Əliyev belə dedi, niyə belə dedi? İlham Əliyev çıxır evlad satqındılar, xainlər. Bular satıblar, düzdür? Deyir də bura, düzdür? İşxala veriblər, filan eləyiblər, ha? Hə? Deyim İlham Aliyev. İlham Ali bunu deyenden sonra bunlar bak böyle koşa koşa çıkırlar efere ona satkın deyir, ona hain deyir, ona dana orucu deyir, ona iti orucu deyir. Ne böyle bir bir nağzına gelen değiller. Ve esas mesela en sıraka gün ne deyildi burada? E, burada ben de dedim mi? E, Cahandar Bayoğlu danışırdı. 20 yanvarı kim töredi? Bu onun demeyinden böyle çıktı. 20 yanvar rehimle -re nimetin boynundadır. Onun demeyinden böyle çıktı. Ne düzdü? 30 ildi. 32 ildir. O öylə-böylə dünyanı təmir etmək istəyir ki, Rus ordusu, Rus ordusu 20 yanvarda günahsız əhalini girib, hülləvaran elib, bacını sıxələdik, düzdür? Və belə bir o da deyirdi, e, söhbətçinin yerində martazan gəldik Allah sağsalım. Hə? İndi bu söhbətin bu yerində bir cəhandar bay oğlu çıxır ordudan, deyəcək Rusdadı, nədir, Qarabaçov kimdir, Yazov kimdir? E, kimdir olar? Əsas k adam var burada bin adı nemətdir, bin adı rəhəmdir. Bunlar elədir. Xan hə, qardaş Əli Quliyev orada çıxır, danışır, vəbsə qatır qarışdırır. 20 yanvardan sonra olan hadisələri 20 yanvara səbəb olan hadisələr kimi qələbə verir. İndi mən o vaxtlarda məndən danışın, danışıb eləmir də bir deyəcəm ki, kişi, indi siz orada nə armaq istəyirsiz? Biz də yerə ağıllı olsaydıq, uslu dursaydıq belə. Usludursaydıq və biz a, çox şey qazanardıq. Usuldurşadıq o demək ki, hərəkət dolmayacaq, deşinə dolmayacaqdı. De Vəzirov da gestdiriciydi. İndi hamısı deyir ki, yazırlar, "Ey Vəzirov belə demokrat adam idi. Vəzirov vaxtda demokrat idi. Niyə qoymadınız Vəzirovu la?" Yəni o zaman Vəzirovun o cür davranışı bütün milləti meydanlara tökən əsəbində idi. Vəzirov biraz özünü belə bir, biraz üzü istəyən ifadə görə dönüb də deyəcələr, "Sərdəcə Vəzirov özünü bir kişi kim aparsaydı, bu millət də onun arxasında olacaqdı." Mən meydanda mitin keçirdim. Zəlt gəldik Vəzirov deyib ki, daddı. Məndən tələb edirlər. Dadın adı burada Qarabağı e, kəs, nə deyir, xörğüç stoluna qoy. Kəs ver Ermənistan'a. Etibar Məmmədov orada ona cavab verdi tribunadan. Dedi, sən ordan özünü kişi kimi apar. Bu millət son nəfərinə qədər sənin arxanda olacaq. Qorma. İndi adam özünü aparamamadı. Ayaz Mütəribov gəldi elə. Bu ayrı şeydir. Buların hamısı doğrudur, yanlışdır. Bular hamısı bizimki idi axı. Amma bunların hiçbirinin Qarbaçova sən əmr ver baxıya qoşun yer etmək səlahiyyəti, ixtiyarı, gücü və imkanı yox idi. Hə indi neçə aylardır, neçə illərdir Artur Rəsuladə məktub yazır və Artur Rəsuladə çıxdı da ağlınız olsun. Mən hansı səlahiyyətlə, hansı paramoqen var idi ki, mən Qarbaçova deyəm ki, və Qarbaçov mənim sözümla durub otururdu. İndi bütün adam danışdı axırda. İndi bax deyirəm da. Dönəndən bəri nə söhbət gedir? 20 an var kim eləyib, kimdir günah görəndə bular oturur və o deyirsən, "A toğrusu sən elədin." O deyirsən, "Danağ toğrusu sən elədin." O deyir, "Toğrusu, bu deyir, nə bilməndir, inə yoğursun qıyağacılıq." Qıyağacılıq yoxdur. Bular adicə belədəkdə o nə bilməndir, e, de, toplumun qarşısına çıxıb söz danışırsan da, o mədəniyyət yoxdur e, axı. Onlar hesab elirlər ki, bu ona at oğrusu, bu buna it oğrusu deyəndə, axı bu cəmiyyətdə, cəmiyyət görür axı sizi. İnsanlar bulara baxanda bax belə kimiinin bucucsu gəlməldi. Əlini bax belə çənəsinə qoyub diqqətlə qulağa asmalıdı görək bu nə deyəcək. Ağıllı adam bulara baxarmı? Odadda üzür istəyirəm. Çox çox üzür istəyirəm. Avropada sörüşdən yani, qumuralarla bunların fərqi nədir şey? Hə qumural nədir? Qumural gedib oturub orada o o yol yolçusu. Bildik. Qumural o yolun yolçusu. Onun içidir. Bəs siz mən bu millətin lider olmuşam. Mən bu ölkədə baş nazır olmuşam. Deyirəm, hardan alıbsan bir belə sənəddirsən? Harda? Hər Müstafa qələndə stolun üstündən sənəd eləmiş, buraxxan idi. Deyirəm, mən baş nazır olmuşam. A, ki deyirəm, sən 28 gün baş nazır olubsan, 28 gün. 28 il Artur rəssadın baş nazır olub. Ged onun evində bir dənə çağırısabsan, görə mətn. Niyə bütün ölkənin sənədləri, çarğları sənin evindədi ki? Hə bu ağlında o çıb ölçü bu gündə də. Bunun ən lider olum lider olmuşam mən milyon meydan milyonla sayı idarə etmişəm deyəndə bu mən bu ölkənin baş nazırı olmuşam deyəndə bu ondan sonra digər bir çörçür çörpüdən apar baxın uların də saçına baxın hələ saçına bax saçıl öz hər şey deyir asərüsü qovur futanor su nəvri bilməyə gətir bizim bir ümilli də bir də baş nazır salamələk Sadət bizim e, demək Yusif Quliyev adlı dəyərli tamaşaçı da yazır Elçin bəy bu müxalifətlə biz hara gedirik? Biz elə ona görə də heç hara gedə bilmirik. Bəbəyəqdan dediyimiz budur. <laughs> heç yerimizdə sədir. <sahib. gülüyor> yerimizdə sədirik. Valla yerimizdə. Hətta sədir, biz daha da yer gedirik. Hətta demədi be. Bax, xalq baxır da, millət baxır ki, xalqın bir faciəvi günündə 20 yanvarda özünü lider digənlər gündə epərdə olanlar, nə bilim bu xalqın taliyi yüklü məsələlərinə cavabdeh olmağa hazıram diyen adamlar, on nəfər biri gedir, o birisi ağacın dalından gizlənib baxır ki, buna vaq qaydacaq. O qaydandıqdan sonra 10-15 dəqiqə sonra bu 5 nəfərdən gedir. Bütün tədbirlərdə, bütün bu anım günlərində, bayram günlərində heç vaxt iki adam yanaşı addımlamadı. Sonra da deyirlər ki, xalq dəstək vermir. Bax bu da liderlərin davranış qaydası orada gedəcək. Yerimizdə sayılırıq təbii ki. Bir e, məsələ də var. Elə müxalifətdən söz düşmüşdü. Bunu da qoy nəzərə çatdırım. Musavat başqanından maraqlı bir fikir gəlib deyir, biz heç vaxt elə avtobuslara minməmişik. Hə. Bu gözdür, buna kosmik raket gələcək. Birbaşa ayaq çəcək. Onu da görürəm. Ayıb da kişi. Bu bizəm o Biz tərəfdə uşaq vaxtı belə bir şey deyirdilər. Evindən uşaq olanda bu arvadlar zətdə bir-birinə deyirdilər. Hədir nə yandığından yarma çəkirdin. Nə qəribə. Bunlar indi bir-birindən söz tapa bilmirlər. Avtobus mukhalifətindəki. Bu nədir? Bu qardaş, mənim bu siyasət belə şeydir da. Hökumətlə münasibətlər, dövlətlə münasibətlər, o digər partiyalarla müttəfiqlərlə münasibətlər, rəqiblərlə münasibətlər, siyasi dialoq cəhətdən fərqli qəhqə olduqun münasibətlər. Bir partiyanın, beş partiyanın, on beş partiyanın bu siyasetçi olarak strateji marağı hakimiyyətlə bir türlü uzlaşmaktır. Bu da bunun seçimidir. Partiyanın ve o liderin seçimidir. Sen eğer seçimin ayrıdırsa o zaman sen o seçimin ama sen bu sen birbirine indi bu hükümet de yandaş medya deyir, değil onu anladım da ama o avtobus biz o sən sən nə kosmik raketə minəcənsən nə Yaxşın mümmədin avtobusa nə vardı bax nə qayıbsan sən onlardan fərqlisən hər hansı bir fəaliyyətiniz bir işiniz varsa qoyun ortası bax onlar avtobusa mindi biz onlar avtobusa mümmədilik bu işi gördük var mı bir şey a yoxdur qardaş adı partiya sədri bax indi o dəfə yadındadıram mən burdan belə zarafat elədik yeni ota partiyası yaradırlar ha yadındadır ne kadar adamlar da yazdı filan dedi. Serdar Bey tez ele etti. Ben birinci numara filan dedi. Eleyim sabah buradan da ben bir parti ile eleyim. Parti ha. Valla ne var indi? Ben taparam. 50-60 adam taparam. O online kurultajla elemeye burada var. Ne var ki onu elemeye? Ben taparam. 50-60 adam ben bu ölçüde taparam. Eylan edelim partiyanın. Müraciət edelim. Qeydiyatı da alayım. Özden ben girsem alaram. Ha. Hiç şimdi öyle böyle bakmasın. Serdar fağır adam da adam diyor. Alaram ben. Bak belə zorla alaram. E, e, Gərəkərsə Polad alımların aça bilmədiyi qapı yoxdur. Hər kəs belə də bilsin. Amma sonra oldum, oturdum burada, bax burada. <laughs> hə. Mən o avtobusa minmirəm. Mən o marshrutkə minmirəm. Mən taksi ilə getmirəm. Mən nə bilə bilərəm? Dəcəsə e, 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 kosmik raket gələcəy. Utanmırsınız? Bura hansı adamlar ki, illərlə bax yanaşı oturublar, durublar, bir-birinə salam veriblər, bir-birindən. İndi nə əlaqəsi var? Mini bu avtobusla. Buca min məsələlə nə, nə olacaq idi ki? İlan Əliyevin yanmir, sol böyrə ağrıyıcı idi, sancı tutaca idi, kör bağırsaqına əməliyyat olacaq idi. Bu mübarizə metodunda bir bir elə bir-birinə lağa qoymaq, bir-birinə ələ salmaq, bir-birinə at oğrusu demək, bir-birinə avtobus müxalifət demək, bir-birinə taksi müxalifət demək. Bu mübarizə deyil, qadam deyil. Ölkənin ülkenin strateji ve milli maraqları olan yerdə iktidar, müxalifət hamısı bir arada olacak. Partiyaların şəxsi, o partiyaların strateji maraqları, partiyaların ideoloji maraqları falan da herkes öz işini görecek. Bunlar şimdi bir-birinə lağ eləməklə Ne gedəcəklər? Nə olacaq? İndi o zaman İqbal Ağacı da çıxıb deyəcək ki, Bəli, sən avtobusla məsəl, sən axı oradan daddan ə, pul pul çıxmalı da axı seyfdən. Onları daşıdacaqsan, özün də hər də daşıdacaqsan. O da çıxıb səninə dəyəcək. Onu, onu istəyirsən, niyə qaşınırsan? Bu hamısı qaşınır. Hamısı belədir. Amma mən otururam, adama deyirəm ki, adam bax, partiya sədirsin də, bax belə belə eləsən yaxşı olar deyə, yaxşı. Bir də görürəm, sabah mən dediyimin tam tərsini özə göstərə göstərəm. Tam tərsini elə. O zaman fikirləşirəm ki, bunlara söz deməyin də bir anlamı yoxdur. Bəzən bizə İraqlılar, yə, burada deyirlər ki, Bəzi 1-4-ü yazırlar ki, Fərdar Bey, bu sən məsuliyyəti götür, mən mən o məsuliyyəti atıb, mən partiya sədriyəm. Mən mən partiya sədri olsam, mən partiya sədri olsam, mən burada belə rahat oturub belə edə bilmədim. Mən məni özümü tanıyıram, bilirsən. Ona görə də mən baxıram ki, bu şeyə mənim gücüm çatmaz, potensiyamı də bilirsən. Məndə oturmuşam burada indi söhbət ondan getmir, hətta burada oturmağın da bir gün bir dərəcəsi bir axşam çıxdım dedim, "Elçin qardaş, qusura baxma." Ayaz is tamam başladı. Tamam yoruldum. Nə qədər danışmaq o? Çöndə də çıxıb gedərəm. Çünki mənim burada bax bu danışmaqdan da, nə bilim, siyasətlə məşğul olan, mediya adam olmaqdan mən neçə dəfə burdan demişəm, mən jurnalistəm deyirəm. Burada məni jurnalist saymırsınız. Niyə? Çünki hər şeyin bir adı var da. Dadamın nə qədər olar? Bax danış, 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 danış. Bunun danışdığın pir adamın vəcəninə değsən. Pir adamın qulağına da değsə, çivin vızıltısı kimi gəlmirsə, nə qədər danışacaq o bir də danış və dairmən bildiyini eləyir, çax-çax başa gətirdirsə, o zaman biraz çanarda durub, en azı başın sağlamat olacaq da, düzdür? Bir dəfə bu balaca qardaşım mən biraz, hələ ciddidir biraz, hələ. Yani, Bir də maşınla bir-birlə gedirik, Ivan maşını var da, mənim maşınım da yoxdur, biləsən. <laughs> deyirəm, maşını saxlatdırıram, deyil, niyə deyirəm, qorxuram səndən. Həni qorxursan. Mən deyirəm sifətinə bir az təbəssüm verəcəm. Məsələn, belədir də, bu bələ, yapıcı belədir. Oturmuşduq bir gün məhəllədə, mənə dedi ki, "Dəncərdar, bu qədər danışırsan, gədirsən. Bilirəm da san, san, də nəyin qardaşımsan. Haqlısan, düz danışırsan, indi belə fikirlərin. Ədalətli adamsan. Amma bu ölkədə sənin arxanda gedən yoxdur axı." Yoxdur bu ölkədə sənin arxanda gələn bir adam yoxdur. Deyirəm, yoxdur ki, sən gəldən mənim arxamdan. Ye, yox, sən arfondan mən bilməsəm çik. Üç adam gəlir, mən biləsən nə eləyərəm? Ha, Ho, dedim saxla. Burda dur. dedim sən mənim doğma qardaşımı, özü də biləsən ki, ədalətlidir, haqlıdır, düzdür. Sən mənim dalımız gəlir, qonşunun uşağını niyə bada vermək istəyirsən? Gələk, sən mənim arxamda gələsən ki, qonşu da sənə baxa deyə. Çünki pis şey olsa qardaşına aparmaz olar. Bizdə bir qayda var da, qonşu qonşuya baxdı, canın o da yaxdı var ha, bildin? Deyirəm qardaş, sən gələcən. O dəfələrlə demişəm evində, ailəsində, tayfasında, nəslində, kəndində seçilməyə önə çıxa bilmədiyim am, kəttə, rayonunda, nə bəlü bu, dedi bu, nə bəlü bu, şəhərdə, ölkədə e, ola bilməz. Mən öz yerim birin adamam. Elədim, başa bax deyirəm də, de, elə elan elədim partiyə, mən əl qoysam qeydiyyat açmaram, problem yoxdur. Nə var onlaynla 60 adamla burada keçir, hamısı da səs verəcək. Tam sonra bərabərsə tədricən səs verib. Duxu nədir bilmirəm. Məsələn, Elədim, getdim də zorla qeydət daldım. Ədalatbəyli varada mədə zəhmurdudur. Sonra nə gərəcəm? Sonra da oturum və fransız avtobusuna mindim. Mən avtobusa minmədim. O birisi taksi ilə getdi. Bu birisi deyir, gecə nə bilim iqtidar oldu, gündüz müxalifət oldu. Qardaş istəmirəm. Mən yəni özümü orada görmürəm də. Amma indi bu bir-birini lağ eləmək, bir-birinə əl asmaq, bir-birini bax belə bu adamlar ki, istənəndən kritik məqamda bax belə kinçiyinə durub ya hakimiyyətlə, hakimiyyətlə mövcud hakimiyyətlə ya da yeri gələndə hakimiyyətlə də yanaşı durub düşmənin üstünə gedəcək adamlar demişəm, hey, bunlar hər halında bir qaşıq hamısı bir-birini qalmışmək istirdi. Onda da bir vəziyyətdə 10cu ölkə də bu, bu gündədir. 10 nəfər partiya sədri, 10 nəfər partiya sədri. Gördünüzmü? Bir aradə oturara heç olmasa demirəm, hey, belə çox şey tələb eləyə. Eləcə də İlham Əliyev uramız məktəb məsələsinə bir ancaq çək. Niye eləmirlər? Onun beşi özü deyil. Beşi də de, bilir ki, bu desə də gəlməyəcə, ona görə getmirlər. Bu iş burada pozuldu. Ha, getsələr birinə olacaq. Sabah o İlham Əliyev onu eləməyəndə gərək meydanları quruladasan. Orda da adam yoxdur. Nə ilə olacaq? Heç nə ilə. Təsəvvür eləsizmi? Alı çarımıya pasport verilmir bu ölkədə. Ü, nəcəy, düzdür? Kılıçdaroğlu'na pasaport ver mesela bir de. tasavvur edilsin mi? Erdoğan çıkadı açıp Kılıçdaroğlu'nun pasaportunu alın alın özüne pasport vermeyin. Üç saatten sonra bütün Türkiye kulağı durar. Ya da Bahçeli'ye verme. Bahçeli'nin elinden al pasportunu filan ha. Gözüne e, pasport alabilmeyen adam. Ki? Ondan sonra bir de tek şey öyle. Ha şimdi bunu misal için dedim. O bir silahın dağrı derdi var. Bir defa Kəsara təlif çıxıb efirdə namizə dolub, o kişi prezidentliyə namizə dolub. Mən İlham Əliyevdən yaxşı idarə eləyirəm bu ölkəni deyə bilmirəm adamın. Nə olulursa ona nə olacaq? Hamısı da partiya səfirdir. Ha mən avtobusa mindim, mən avtobusa. Avtobusa minmədim, güvən avtobusa minmək ya bir böyük aşağılıqmış, şicik imiş, ya avtobusa minməmək böyük qəhrəmanlıq imiş. Ha nə olsun minmədin sonra biz avtobusa minərik. O zaman da sənə digərləri yadına salacaqlar o zaman ya hakimiyyətdə olduqmu xatırladacaqlar nağırbisində nə ilə məşğul olursunuz ya da hakimiyyətdən sonra bu bu pre-sessiondə deyilib artıqdan efirlərdən qaşınırsan onda deyərlər sən narahat olma ağzından söz çıxmamış oradan cavab gələcək bunlar bir-birini əzməyə deyirəm də bir-birinin qaşıqla qarışmaya qəhrəmandırlar qəroidlər digər ilham Əliyevin adı gələndə hamsi deyil görək o adın pişiyin boğazına ziqrov bağlamaq məsələsi gəlir Yaxşı məsələdir. Pişin boğazdan zınqır ol bağlayaq. Gələndə xəbərimiz olsun. Amma zınqır onuçin bağlayacaq. Am, oh, orada problemdir, gördünüz. Bunı həll edə bilərik. Nəysə, çox danışdıq biz.